12 апреля новая колонна российских танков. Ukraynalı jurnalist Yuri Butusov'un Kharkov vilayetindeki İzyum şəhəri yaxınlığında Ukraynalı hərbçilərin işğalçı Rusiya silahlı qüvvələrinin Eltar hərbi hissələrindən sayılan 4-cü qvardiya Kantemirov tank diviziyasının tank karvanını darmadağın etdiyi haqqında məlumat verib. Bu zaman Rusiyalıların 2 T-80 tankı da qənimət kimi götürülüb. Ətraflı jurnalistin öz dilindən eşitək. 12 aprelia Aprelin 12-sində Rusiya Silahlı Qüvvələrinin 4-cü Kantemirov Qvardiya Tank Parad Diviziyasının tanklarının yeni kolonu Ukrayna ordusuna qarşı hücuma keçmək üçün Ukraynanın şərqinə daxil olub. Пошла на восток Украины для того, чтобы атаковать украинскую армию, но что-то пошло не так. Kolonna была полностью разбита. Ancaq nəsə düz getməyib və kolon tamamilə darmadağın edilib və bu gözəl T-80 tam işlək vəziyyətdə Ukrayna silahlı qüvvələrinin qənimətinə çevrilib. Очередной разгром российской армии в Украине. Rusiya ordusunun Ukraynada növbəti darmadağınını, növbəti maraqlı parad qəniməti və biz indi onunla tanış olacağıq. Российской пропаганды, как целая колонна танков Т-80 из состава 4-й гвардии. Bu yaxınlarda Rus təbliğatının süjetlərinin birində Rusiya silahlı qüvvələrinin ən elit diviziyalarından olan 4-cü Kantemirov qvardiya tank diviziyasının tərkibindən T-80 tanklarının yeni kolonunun Ukrayna mövqelərinə qarşı qətiyyətli həmlə üçün Donetskdə İzyum yaxınlığından Seversky çayından keçdiyi nümayiş etdirildi. Ну и вот мы видим, как один из танков этой колонны как раз Biz görürük ki, bu kolonun təzə gələn tanklardan biri bu koordinatların Rusiya təbliğatçılarının təqdim etdiyi dəqiq hərəkət marşrutu hesabına Ukrayna silahlı qüvvələrinin pusqusuna düşüb. Несколько танков уничтожено. Bir neçə tank məhv edilib. 2 tankı Ukraynalı döyüşçülər ələ keçirib. Абсолютно в исправном состоянии. Onlardan biri tam işlək vəziyyətdədir. Tam işlək vəziyyətdə hərbi texnika əldə edən Ukraynalı tankçıların da işi yaxşıdır. İndi bu istiqamətdə Rus işğalçılarını daha effektiv şəkildə vuracaqlar. Ona görə də Rus təbliğatçıları yenə harda, hansı kolonun olduğunu demək istəyirsinizsə, buyurun. Belə informasiya həmişə Ukraynalı döyüşçülər tərəfindən nəzərdən keçirilir. Bu maraqlıdır, faydalıdır və heç vaxta reaksiyasız qalmır. Ona görə də kotslar, teşinlər, kotenoklar çox işləyin, gözləyirik. Sonra bunların hamısını Rus işğalçılarına qarşı istifadə edirik. Rus işğalçılarına ölüm, Ukraynaya şöhrət. Smert rossiyskim okupantam, slava Ukrayine.